Alo. Damir Ətərsən. Yaxşı ol, çox sağ olasın. Kamildir, qaqa. Haydan, Kamil. Ne edirsən? Yaxşı ol, qadır. Bir şey deyəcək, demək sənə. Hə? Bir dənə oyuncaq magazini var biz tərəfdə. Hə? Hə? Şey eləmək istəyir, nədir? İstəyir ki, sənə oyuncaqlar versin uşağına. Hə? Onu reklam eləyəsən səhifəndə, çoxlu oyuncaq verəcək. Kimdən eləyək reklamı? İnstagramda eləyəsən. Heç problem eləyədir. Qabağında, magazinin qabağında. Nə istəsən, hər bir şey, 20 dənə kukula, nə istəsən verirlər də. Özgə də getirəsən. Problem yoxdur. Məba, bir də ki, rayondan, bir iş var, dostum mənə yığmışdı ki, Kamil. İndi qo deyəsən, sən indi ATV-də münasibət var da. Kanallara süpürgə gətirirlər, optovoy süpürgə verəcəklər. Satışda, bazarda 10 manatda, öz qiyməti 3 manatdan verirlər. Ora danışa bilərsən, 80 dənə, 100 dənə süpürgə versinlər ATV-yə, 3 manatda. Danışarım. Dəqiq. Hə, hə. Bir də qulaq al, sənə qadın alım. Yəni, səbir ol, tələsmirsən, bir sual verəcəm 1-2 dənə. Hə? 1-2 dənə sual verəcəm. Hə? Arıqlamaq üçün, qəşə akul ayağı gətirirlər Almaniyadan. Onu sponsor kimi girmək istəyirlər verişə. Problem yoxdur, danışaq eləyəkdir. Akul ayağı. Heç problem yoxdur, deyək. Həqi? Hə, hə. Bir də ki, qurban olum, nə olar? Səndə tanışlar deyir var da, mənim iş yerimdə soyucu xarabı olub, ora usta göndərə bilərsən. Əgər tanışım varsa, nömrə ver, özüm yığım. Yaxşı, yaxşı, qırmızı. Mən yola verirsən, danışa-danışa, yaxşı, yaxşı, tez-tez. Qulaq az. Yaxşı, əlimdə kim var, qutanım, 5 dəyərə. Mənə bax, bir dənə mən deyim sözümü. Axşam vaxtım varsa, mamam qaşan aş pişirib, cəllabat noxudu ilə. Gələrdin bizə aş şiərdi, sən öl. Kino da var, qaşan bir dənə də kino qurarıq, uşaqlar, zatlar, dostlar yığışacaq, qar adam kinosu var. Heç baxmamısan? Baş üstə. Mənə bax. Baycam. Bu, bir dənə gözlə, bir dənə adı bu. Bu, maşının, Qalenvagenin o deyirlər, seyini çıxardı, farasını çıxardıb, helikopter farası qoyanda deyir, akumulyatora ziyandır. Hə, düzdür, o da düzdür, qadası. Hə? Olamışsan, ey mənim. Danışarıq, qar, çanır, yanında qalmaq.